Salam, Real İntervyu efirdədir. Azərbaycanda artıq bir neçə vaxtdır ki, koronavirus statistikasında 4 rəqəm müşahidə olunur və bu kifayət qədər təhlükəli bir vəziyyətdir. Yəni biz son vaxtlar yoluxmanın hətta 3000-dən yuxarı olduğunu da müşahidə edirik. Burada da müəyyən məqamlar var ki, onlara mütləq şəkildə aydınlıq gətirməliyik. İlk növbədə əlbəttə ki, Ümumiyyət Səhiyyə Təşkilatının tələb və tövsiyələrinə bir mənalı şəkildə əməl edilməlidir. Və elə son günlərdə maskalarla bağlı müəyyən qərarların verilməsi və digər qorunma ilə bağlı qərarların qəbul edilməsi də şübhəsiz ki, məhz insanlar arasında, əhali arasında yoluxmanın minimuma indirməklə əlaqədardır və burada əlbəttə ki, özümüzdən də çox şey asıldı. Məhz bu məsələləri müzakirə etmək üçün studiyamıza təbibin infeksion xəstəliklər üzrə işçi qrupunun üzvü Nəzrin Mustafayevanı dəvət eləmişik. Nəzrin xanım, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Nəzrin xanım, niyə görə 4 rəqəm bizdə müşahidə olundu son 2 ayda? Yəni, tutalım, koronavirusun ən belə gərgin olan bir vaxtlarında, yəni indi də gərginlik var, amma o başladığı vaxtlarda ki, sərt karantin vardı və s. Biz onda 3 rəqəm görürdük. Amma artıq bu 4 rəqəmə qalxıb. Yəni, deməli, bu böyük bir təhlükədir. Hətta bu gələcəkdə 5 rəqəmə də gətirib çıxara bilər. Nə baş verdi əslində? Doğru vurğuladınız. Yəni son rəqəmlərdə, son günlərdəki bizim rəqəmlərdə müşahidə etdiyimiz artım heç də ürək açan deyil. Yəni onu nəzərinizə çatdırım ki, biz hal-hazırda pandemiyanın ölkəmizə yeni gəlməsindən 39-cu həftəsini yaşayırıq və son bir həftə ərzində ümumi yoluxma sayımız bizim 17406 nəfər təşkil etmişdir. Və təəssüf ilə onu qeyd etmək istəyirəm ki, 164 nəfər koronavirus səbəbilə biz 164 nəfəri itirmişik və bu özü özlüyündə bizi narahat edən həm ölkə olaraq, həm səhiyyə işçiləri olaraq, həm əhali olaraq narahat edən bir məqamdır. Pandemiya bitməmişdi, pandemiya davam edirdi. Hətta bizim yay aylarında bir müddət rəqəmlərimizdə azalma müşahidə olundu ki, həmin müddət ərzində biz digər ölkələrlə baxsaq əgər, onlarda əksinə bir böyük bir artım da bəli müşahidə olunurdu. Yəni yaydakı azalmanın da, hal-hazırda artmanın da müəyyən səbəbləri var. Yəni bilirik ki, biz bu tək bir səbəb deyil, müəyyən bir faktorlar öz təsirini göstərir və ümumi dünyada olan hal-hazırda artımın fonunda bizim ölkədə də rəqəmlər çoxalmaqdadır. Təbii ki, bu fəsillə əlaqədardır, havaların soyması ilə əlaqədardır. İstənilən halda, yəni bu şəkildə əgər gedirsə, artım tendensiyası günü-gündən daha da çoxalır. Nəyə görə? Çünki bugünün 2000 xəstəsi, 2000 hər biri özlüyündə olaraq da bir neçə şəxslə kontaktda olur və bir neçə gün sonra onlarda da əlamət inkişaf edir. Bəli, riyazi silsilə kimi bunlar artmağa davam edir. Yəni xəstə, aktiv xəstə sayımız. Məsəl üçün hal-hazırda ölkədə bir 30 minə yaxın aktiv xəstə sayımız var bizim. Bu 30 min özü nə dərəcədə güvənlidir, nə dərəcədə təhlükəsizlik altındadır, nə dərəcədə izolyasiya olunmuşdur. Yəni evlərdə biz bilirsiniz ki, xəstələrin böyük bir qismini izolyasiya edirik. Evdə müalicə onlara tətbiq olunur. Amma onlar nə dərəcədə əməl edirlər izolyasiya qaydalarına, ev daxilində olsa belə, düzdür onların çıxmaq qadağası var, yəni evdən evləri tərk edə bilməzlər. Amma ev daxilində belə nə dərəcədə əməl edirlər, bunlar da özü bir sual altındadır və hər bir ailə üzvü bir neçə gündən sonranın potensial koronavirus xəstəsi hesab olunur. Aha. Nəzir xanım, bax elə gəlin buradan çıxış edərək, müəyyənləşdirək ki, ikinci dəfə yoluxma halları hazırda varmı, müşahidə olunurmu təbib tərəfindən? Məsələn, insanlar tutaq ki, birinci dalğada yoluxdular, sağaldılar, kimisi evdə, kimisi xəstəxanada və bugün yəni qeyd edirlər ki, Azərbaycanda yenə də ikinci dəfə bu xəstəliyə yoluxanlar var. Amma bu, dəqiq bu faktlar təbibdə qeydə alınıbmı və qeydə alınıbsa bunun ikinci dəfə yoluxmanın xüsusiyyətlərini açıqlayardınız?
Bilirsiniz, ikinci dəfə yoluxmanı biz əgər qeydə almağımız üçün, onu təsdiqləməyimiz üçün bunu sübuta yetirməyimiz lazımdır ki, həqiqətən bu insan ilk dəfə xəstələnib, xəstələndə qanında müəyyən anticisimlər əmələ gəlibdir, onların miqdarı nə qədər olub və ikinci dəfə test hər hansı bir səbəbdən test verərsə, pozitivliyi aşkarlanarsa, o zamanki simptomları, əlamətləri, o zaman üçün onun qanındakı immunitetin qoruyuculuğu, bunlar hamısı araşdırıldıqdan sonra biz onu yenidən yoluxma faktı kimi təsdiq edə bilərik. Əslində, dünyada hal-hazırda təsdiqlənmiş bir neçə, yəni sayılası, heç ona çatmır bu rəqəmlər ki, təkrar yoluxma faktı təsdiqlənib. Dünyada lakin, var artıq. Bəli, dünyada var artıq. Lakin bu heç də ona qədər deyil rəqəm. Yəni, bir çoxdur. Lakin hal-hazırda informasiya çox kirlidir. Onlar heç biri təsdiqlənməyib, heç biri izlənməyib. Yəni onu biraz demək, əminliklə söyləmək ki, ikinci yoluxma halını mən bu şəxsdə təsdiqləmişəm. Bu müəyyən bir sübutlar istəyən prosesdir. Və onu da qeyd edim ki, 60 milyona yaxın hal-hazırda, bəlkə artıq keçibdir 60 milyonu da, ümumi dünyada yoluxma faktı var. Bunların arasından bir, iki, bir neçə nəfərin təkrar yoluxma faktı qeyd olunması təhlükəli bir hal deyil. Yəni, biz hal-hazırda, misal üçün, əminliklə deyə bilərik ki, ikinci yoluxma halı hələ ki mümkün deyil. Yəni, bir neçə vaka səviyyəsində olan yoluxma bizim üçün önəmli deyil. Yəni, diqqətə alacağımız bir rəqəm deyil. Yəni, bir əhəmiyyətli 60 milyonun qarşısında ən azından əhəmiyyətli bir rəqəm olmalıdır ki, biz onu bildirək ki, təkrar yoluxma halı mümkündür. Aha. Yəni, bugün üçün bu hələ ki öz təsdiqini tapmayıb. Nəzrə xanım, vaksinasiya ilə bağlı vəziyyət nə yerdədir? Əslində, Ümumiyyət Səhiyyə Təşkilatı elan vermişdi ki, növbəti ilin əvvəlində bu məsələ öz həllini tapa bilər, daha doğrusu tapacaq və orada konkret bir neçə vaksin də qeyd olunurdu kəmiyyətcə. Bəs Azərbaycanda vəziyyət necədir? Azərbaycana belə deyək, ilkin vaksinlər gətirilibmi? Çünki qeyd olundu ki, hansısa vaksinlər artıq gətirilib, yəni onlar ilkin olaraq yoxlanılacaq. Bununla bağlı işlər nə yerdədir? Ümumiyyətlə, dünyada bu dəqiqə bir neçə yerdə çoxlu sayda aktiv virus əleyhinə, yəni bu koronavirus əleyhinə peyvəndlərin araşdırılması davam edir. Tədqiqatlar çox aktiv şəkildə həyata keçirilir və ümid verici hələ ki 11 şirkətin açıqlamaları var ki, onlar 3-cü faza mərhələsindədirlər hal-hazırda və bunlardan geridə qoyduğumuz həftə ərzində 2 şirkət özü, yəni bir elanlarını verdilər ki, 90%-in üstündə BioNTech və Pfizer şirkətləri peyvəndlərinin qoruyuculuğu, yəni effekti sübuta yetirilmişdir. Yəni bu təbii ki, hər şirkətin özünün rəhbərliyi tərəfindən açıqlanan bir məsələdir. Bu son söz kimi biz bunu qəbul eləmirik. Son sözü nüfuzlu qurumlar tərəfindən öz təsdiqini tapdıqdan sonra, yəni yekunlaşdıqdan sonra artıq bu elan olunacaq və növbəti mərhələ isə o peyvəndlərin kütləvi istehsala başlaması, ölkələrə paylanılması, hansı ölkəyə nə zamanı gəlib çatacağı. Yəni, bu özü özlüyündə uzun bir prosesi əhatə eləyir, yəni, uzun bir müddət alan bir haldır. Ən tez başlanılsa belə, yəni, həmin o qeyd olunan firmaların, şirkətlərin peyvəndləri öz təsdiqini tapsalar belə, yekunlaşsa belə, önümüzdəki ilin, 2021-ci ilin əvvəllərində artıq istehsala başlanacaq kütləvi şəkildə və ilin ortalarına, axırlarına doğru artıq ölkələrə paylanacaq. Bizim hal-hazırda ölkəyə gətirilən peyvəndlərimiz isə qrip əleyhinə vaksinlərdir. Yəni mövsümü qrip dediyimiz influenza, törədicisi influenza olan, ona qarşı olan, qoruyuculuğu olan artıq 10 illiklərdir ki, müxtəlif ölkələrdə, eyni zamanda bizim ölkədə də qrip əleyhinə istifadə olunan peyvəndlərdir ki, biz bunu mövsümü nəzərə alaraq hal-hazırda soyuq fəsildən keçirik, mövsümü qriplərin, influenzanın baş qaldırdığı bir dönəmdən keçirik. Bu da bizə əlavə bir risk faktoru olmasın, əlavə bir ağırlaşma olmasın, xəstələrimiz koronavirusa yoluxmuşkən əlavə bir qripə də yoluxmasın deyə eyni zamanda səhiyyənin də yükünü azaltmaq adına bu təhlükənin qarşısını almaq üçün belə kütləvi şəkildə peyvəndlər ölkəyə gətirildi və hər kəs öz sahə poliklinikalarına müraciət eləyərək, xüsusilə də yaş faktoru, xronik xəstəliklər burada nəzərə alınmaqla risk qrupunda olan insanlar öncəlikli olaraq bu peyvəndlərdən istifadə edə bilərlər. Aha, baxın, indi biz bu peyvəndlərdən ki danışırıq, məsələnin başqa bir tərəfi ortaya çıxır və elə bax, bugün də antimikrob əleyhinə preparatlardan istifadəyə dair bir konferans keçirildi onlayn formatda və orada da məhz
antibakteriyal vasitələr, yəni antibiyotiklərlə bağlı, onların istifadəsi ilə bağlı fikirlər səsləndi. Nəzər xan, baxın, ümumiyyətlə antibiyotiklər deyirik. Xəstə yoluxub COVID-19-a və istər xəstəxanada, istərsə ev şəraitində müalicə alır. Və bakterial hər hansı infeksiyanın qarşısını almaq üçün, yəni yüngülləşdirmək üçün COVID-in fəsadlarını antibiyotikdən istifadə olunur. Amma soruşulurmu tutaq ki, xəstədən yaxud lazımdırmı bilmək ki, bu xəstənin hansısa bir xroniki xəstəliyi var, o bundan illərdə əziyyət çəkir və sabah bu antibiyotik onun həmin o xroniki xəstəliyinə ağır təsir göstərə bilər. Mən o sualı orada da ünvanladım və istərdim ki, indi bax burada da daha geniş şəkildə tamaşaçılarımıza izah eləyəsiniz. Çünki bu çox aktual bir məsələdir. Təbii ki, yəni bu aktual məsələ, onu da qeyd edim ki, biz hal-hazırda noyabr ayının 18-dən 24-dünə qədər Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən antibiyotiklər qarşı yaramış davamlılıq həftəsi kimi qeyd olunur, fərqləri həftəsi kimi qeyd olunur. Sizin bu mövzuda hal-hazırda yerinə düşdü. Demək, antibiyotik istifadəsi belədir ki, yəni siz bayaq onu qeyd elədiniz, biraz fikir çaşqınlığına səbəb ola bilər. Qarşısına alınmaq üçün dediniz, antimikrob preparatlar infeksiyalara, yəni bakteriyalara daha çox, antibiyotiklərdə əgər danışırıqsa, biz bəli, bakteriyalara təsir eləyir və profilaktik olaraq istifadəsi çox yayğın şəkildədir. Yəni, bu bizim ölkədə daxil olmaqla bütün dünya ölkələrində, hətta bunun çox suyu istifadə edən, geniş şəkildə istifadə edən, daha yəni suyu istifadə edən ölkələr vardır ki, onlarda bu problem daha ciddi, daha qabarıq nəzərə çatır. Amma bizim insanlar da çox meyillidirlər. Bizim insanlar da meyillidir və biz onun fəsadlarını görürük hal-hazırda, görməyə başlayırıq, biz onun əziyyətini çəkirik, mən də hamısına açıqlıq gətirəcəm. Profilaktik məqsədlə antibiyotik istifadə eləmirik, ümumiyyətlə, bunu bilməliyik. Yəni, mən xəstələndim, bugün qızdırmam var, bunun səbəbini bilirəm. Bilirəm ki, bu qızdırma virus mənşəli bir xəstəlikdir, COVID-19 xəstəliyi keçirdirəm mən. Virus tərəfindən törədilibdir. Bu qızdırma da ona bağlıdır. Mənim qızdırmam var, bu antibiyotik istifadəsi üçün bir səbəb deyil. Biz antibiyotik istifadə eləməyi başlamaq istəyiriksə, əgər bir xəstədə, bunu mütləq şəkildə sübuta yetirməliyik. Bunu ən azından analizlərdə, qan analizlərində, xəstənin klinikasında, yəni müxtəlif üsullarla bunu sübuta yetirməliyik ki, xəstənin antibiyotik ehtiyacını təyin edə bilək və düzgün vaxtında, zamanında bunu başlaya bilək. Yəni, bütün xəstələrə antibiyotik başlanılsa, əgər lazımsız şəkildə 100 xəstədən 5-inə lazım olacaq deyə biz 95-inə də əlavə olaraq lazımsız yerə antibiyotik veririk və bunun fəsadları təbii ki, sizin vurguladığınız kimi bu insanın xronik xəstəlikləri ola bilər. Antibiyotiklər böyrəklərə təsir eləyir, qaraciyərə təsir eləyir, qan sisteminə, qan yaradıcı sistemə təsir eləyir. Mikroblarda antibiyotiklərə qarşı davamlılıq yaranır ki, biz artıq növbəti dəfə həmin şəxsə eyni antibiyotik istifadə edə bilmirik. İstifadə etdikdə effekt almırıq, çünki davamlılıq yaranıbdır və bu səbəbdən biz xəstələri itiririk. Xəstələr ağır vəziyyətə düşürlər, artıq müəyyən qrup, yəni ilkin qrup, hətta növbəti qrup belə antibiyotikdən istifadə edəndə təsirsiz qalır. Biz məcbur oluruq çox bahalı, çox toksiki təsirə malik olan ağır antibiyotiklərdən istifadə eləyək ki, xəstəni vəziyyətdən çıxardaq. Yəni müəyyən bir təsir effekti alaq. Bu da həm xəstəyə ziyandır, həm yəni gələcəkdə daha da bu problemin böyüməsinə, xəstəxanalarda, xəstəxana daxili infeksiyaların artmasına, baş qaldırmasına səbəb ola bilər. Yəni təsir etmədiyi bir orqan deyil, yoxdur əslində faktiki. Əlbəttə, yəni antibiyotiklər ağır dərmanlarda, onlar belə ev şəraitində reseptsiz, həkim nəzarəti olmadan öz başına istifadəsi qəti şəkildə yol verilməz. Yəni biz bunu çox müşahidə edirik əhali arasında. Qızdırma salıcı əvəzinə, vitamin əvəzinə antibiyotiklər istifadə edirlər. Yəni əhali arasında bu çox yayğın şəkildədir. Bunun problemini biz həkimlər xəstəxanada görürük. Xəstəxanada həmin o xəstələrə biz artıq o antibiyotiklər təsir etmədikdə, effekt almadıqda, yəni artıq həm gecikmiş oluruq, yəni bir müddət vaxt itirmiş oluruq. Antibiyotik təsir eləmir. Həmin antibiyotikin yan təsirləri olur. Növbəti qrup antibiyotik istifadə etmək məcburiyyətində qalırıq ki, onlar daha ağır təsirə malikdirlər və bunların fəsadı qüsurlu bir dövran şəklində davam edir. Nəzrin xanım, əvvəldə də mən qeyd etdim ki, Azərbaycanda artıq maska taxmaq bir zərurətə çevrildi hökumətin müvafiq qərarları ilə və bu da faktiki olaraq bu məsələyə demək müvafiq strukturlar nəzarət edir. Bugün elə biz Real TV olaraq
Ümumiyyə Səhiyyə Təşkilatının Avropa Regional Bürosuna da qoşulmuşduq və orada da Hans Kollegi çox maraqlı bir fikir söylədi ki, maskalar əhəmiyyətlidir. Maskalar əhəmiyyətlidir, amma o effektini o zaman göstərir ki, paralel şəkildə bütün tövsiyələrə də əməl olunsun. Yəni, gəlin, bax, bu paralel şəkildə dediyimiz tövsiyələri bir qədər açaq. Yəni, biz maska taxırıq, tutaq ki, burnumuzun üstünə, ağzımız bağlanır, amma orada paralel tövsiyələr də var axı. Bax, bu barədə gəlin, bir qədər də geniş danışaq. Bəli, biz bunu hər zaman qeyd eləmişik, yəni maska istifadəsi düzdür, qoruyucudur, qatılıram, amma düzgün istifadə etdikdə, biz düzgün istifadə etməyiksə, əgər onu, əksinə, bu bizə ziyan verə bilər, öz-özümüzü yoluxdura bilərik, ətrafa yoluxdura bilərik o virusu. Gəlin, belə başa salın, maska istifadə edirik qorunmaq üçün. Biz düşünürük ki, ya bizdə virus var, onun qarşısını alıram ki, ətrafımdakıları yoluxdurmasın, və yaxud da ətrafda virus var, mən maska istifadə eləmişəm ki, maska məni qorusun, mən yoluxmayım. Bu deməkdir ki, maskanın ən azından özümdən əminəmsə, xarici səthi artıq infeksiyalaşıbdır. Biz axı qorumaq üçün onu istifadə edirik. Ətraf mühitdə də kontakt olduğumuz insanlarda biz bilmirik ki, hər kəs hal-hazırda, xüsusilə də belə bu dəqiqə, yəni ki, rəqəmlərimizə baxdıqda, əhali arasındakı bu müraciətlərə baxdıqda... Şübhələr daha çoxdur. Şübhələr daha çoxdur. Günü-gündən də artır bu şübhələr. Kimdə xəstəliyin ola biləcəyini biz öncədən ehtimal eləyə bilmirik. Və bu səbəbdən bu riskimiz daha yüksəkdir. Və hər zaman maskanın üst səthini, xarici səthini infeksiyalaşmış kimi qəbul eləməliyik. Amma bu, hər kəs müşahidə edir bunu, bir maskadan dəfələrlə istifadə eləmək, maskanı çantada, cibində gəzdirmək, yenidən istifadə eləmək. Bu kimi hallar təbii ki, infeksiyalaşmış bir əşyanı, yəni düşünün, onun bir rəngi olsaydı, bu daha aydın biz bunu bilərdik. Çünki gözə görünməz bir şey olduğuna görə bir arxayınlıq formalaşır. Öz-özümüzü kontaminə eləyə bilər. Yəni, əlimizlə toxunuruq, sonra o əlimizi üzümüzə vururuq, burnumuza vururuq, qidalanırıq, toxunduğumuz səthlərə vururuq, həmin o səthlərdən kimsə istifadə etdikdə onu da yoluxdurmuş oluruq. Yəni, bunun təhlükəsi bundan ibarətdir. Yəni, maskadan mütləq şəkildə düzgün istifadə eləmək lazımdır. Maska istifadəsindən yanaşı biz əl gigiyena qaydalarına riayət eləməliyik, respirator gigiyenaya riayət eləməliyik, asqırarkən, öskürarkən dirsək bükümü ilə ağzımızı örtməliyik və yaxud da bir dəfəlik istifadə olunan salfetlərlə örtməliyik ki, biz bu virusu yaymayaq. Bütün bunlar hər biri özlüyündə çox vacib faktorlardır, qorunma yollarıdır. Yəni o qeyd olunan tövsiyələr, maska taxılması ilə bağlı paralel olan tövsiyələr də məhz dediyiniz məsələlərdən bir mənalı şəkildir. Bəli, bu tövsiyələrdir ki, bu şəxsi gigiyena hər zaman, yəni bir çox xəstəliklərin, xüsusilə infeksion xəstəliklərin qorunmasında başlıca rol oynayır. Aha. Nəzrin xanım, gəl başqa bir fikrimizi cəmləyək. Bu da, deməli, ev şəraitində müalicə alan xəstələrdir. Siz dediniz, xəstəxana şəraitində daha ağır xəstələr tutaq ki, götürülür və ev şəraitində də müalicə alan xəstələr var. Baxın, bunları gəlin bir babaca çözəliyək. Çünki ev şəraitində müalicə alan xəstələr də əslində onların sonradan ağırlaşıb-ağırlaşmaması da müəyyən dərəcədə sual doğurur. Bax, burada nələrə əməl olunmalıdır? Ev şəraitində müalicə cəlb olunan xəstələr xəstəlik daha yüngül simptomlarla keçirdən orta ağırlıq dərəcəsinə qədər olan xəstələrdir. Onlar da müəyyən bir protokol üzrə müalicəyə cəlb olunurlar. Ümumiyyətlə, onu bildirim, yəni bu müraciət edən xəstələrdə də çoxsaylı bu cür suallara səbəb olur. Buradan da istifadə edərək mən onu açıqlama gətirmək istəyirəm ki, bu xəstəliyin müəyyən bir gedişi var. Bugünkü tip onsuz da 99% xəstəliklərin qarşısında çox acizdir. Heç də bütün xəstəliklərin səhiyyənin bu qədər inkişaf eləməsinə baxmayaraq, müalicəsi, qarşısının alınması, profilaktikası tapılmayıb. Eyni zamanda da yeni növ koronavirus infeksiyası. Biz hər birimiz bilirik ki, bu xəstəliyin etiotrop müalicəsi yoxdur, spesifik müalicəsi yoxdur. Bizim edə biləcəyimiz sadəcə dəstək müalicəsidir. Yəni, müəyyən bir simptomlarının qarşısını almaq, müəyyən bir şəkildə dəstək vermək, xəstələn vəziyyətini, yəni o xəstəliyi keçirdiyi dövrü onun üçün daha bir az yüngülləşdirmək. Amma hər hansı bir ağırlaşma baş verə biləcəksə, xüsusilə də burada immun sistem çox böyük rol oynayır. Yəni, xəstələrin əksəriyyətində ağırlaşma səbəbi məhz sitokin fırtınası dediyimiz öz immun sistemimizin bu virusa həddən artıq güclü cavab reaksiyası verməsi nəticəsində xəstələrdə sitokin fırtınasının başlamasıdır ki, bu da
ölümün ən böyük səbəbi deyən, bütün dünya statistikasında da bu müşahidə olunur. Biz öz təcrübələrimizdə də biz bunu görürük. Və bu dövrə qədər olan xəstələri evdə müalicə etmək mümkündür. Lakin bəzən evdə müalicənin belə deyim də, yəni nəzarətsiz tərəfləri, xəstələr öz başına, yəni hansı ki onlara antibiotik təyin olunmadığı halda, onlara vena daxili sistemlər təyin olunmadığı halda, müəyyən steroid preparatlar təyin olunmadığı hallarda özləri başlayırlar bu müalicə üsullarına müraciət etməyə. Və yaxud da hər hansı bir tanış, qonşu, qohum tövsiyə görür, onlar bu formada təhlükəli ola biləcək, yəni onların gələcək, yəni xəstəliyin gedişatı üçün təhlükəli ola biləcək müalicə üsullarına başvururlar ki, bunlar da yenə deyirəm antibiotiklərdir, steroid dərmanlardır, xüsusilə əhali arasında çox hal-hazırda məşhurdur. Dexametazon tərkibli dərman preparatı var ki, onun istifadəsi də yəni bir mənalı olaraq biz bilməliyik ki, hər bir dərman, istər bir vitamin olsa belə, vaxtında təyin olunan dozada, lazım olan dozada təyin olunduğunda effektlidir. Biz onu vaxtından əvvəl və yaxud da gecikmiş halda və yaxud da lazım olmadığı bir təqdə təyin etdikdə, onu istifadə etdikdə bu bizə ziyandan başqa bir şey verməz. Dexametazon da həmçinin o yəni, müəyyən bir effektə malik olan dərman vasitəsidir. Lakin onun təyin olunmasının da müəyyən bir vaxtı var. Biz ev şəraitində yüngül xəstələrə onu başlasaq, əgər bu immunsupresiv bir vəziyyət yaradır, xəstələrin immun sistemini kəskin şəkildə zəiflədir və daha sonra növbəti günlərdə xəstələrin bu xəstəliyi ağır keçirtməsinə imkan, şərait yaradır. Yəni, onlar üçün bir zəmin rolu oynayır. Və bir son olaraq çox qısa istərdim, Nəzrin xanım. Nəyə görə, məsəl üçün, bir çox insanlarda bu xəstəlik yüngül şəkildə keçir? Burada immun sisteminin rolu var, yoxsa ümumiyyətlə bu infeksiyanın özündə də hər hansı bir növ deməyək, amma hər halda bir ayrılmalar var, fərqləndirici xüsusiyyətlər var. Bəli, ümumiyyətlə, dünya tibbi hal-hazırda immun sistemin üzərində daha çox durur. Yəni, hər kəsin immun sistemi bu xəstəliyi necə keçirməsində böyük rol oynayır. Amma tam olaraq təsdiqin tapmış bir səbəb yoxdur. Nəzrin xanım, təşəkkür edirik studiyamıza gəldiyinizə görə və bu maraqlı fikirləri açıqladığınıza görə tamaşaçılarımıza. Real intervüdə həm söhbətimiz təbib infeksiyon xəstəliklər üzrə işçi qrupunun üzvü Nəzrin Mustafayeva idi. Salamat qalın, biz birlikdə güclüyük.